learned a lot, shared experience, made friendship and enjoyed conference. So we thank AzETA for the great event. We also thank Slavic University for providing us with rooms. Thank you very much. Ragsana Mammadova, would you like to say something? Of course I would. Ayrıca deyir, sanki ben elimi mikrofon düştüm, ben danışmayayım. Öyle şey var. Yüreğim dolu diye danışmaktan ötürü. Şanla necəsiz? Sağ olun. Konferanslara hamısının katılmak imkanı olmur. Niyə görə? Ola bilsin ki, onlar dərsə davamiyyətləri yaxşı deyil. Ola bilsin ki, müvəffəqiyyət göstəriciləri yaxşı deyil. Amma əgər bugün siz burada iştirak edirsinizsə, deməli siz seçilmişsiniz. Deməli, siz qəhrəmanlığın bir pilləsindəsiniz. Mən səhər də dedim uşaqlar ki, qəhrəmanlığın müxtəlif növləri olur. Qəhrəman var ki, məsələn, bizim mübarizimiz kimi gedir düşmələ 21-ci əsrdə Azərbaycanın adını qızıl hərflərlə yazır, Azərbaycan torpağına şəhid qanı axıtdırır. Bu bir qəhrəmanlıqdır. O qəhrəmanlığın ən yüksək əlçatmaz bir zirvəsidir. Digər qəhrəmanlarımız var bizim ki, nə bilim, müxtəlif xidmət, məsələn, bizim prezidentimiz bizim qəhrəmanımızdır. Onun gözünün qarşısında Erməniyə dedi ki, ermənilər Türkiyənin dostlarına daş atırdılar və Erməniyə bizim prezidentimiz dedi ki, Türkiyənin nümayəndəsi burada yoxdur, siz bundan sui-istifadə edirsiniz. Onlar yoxdur, mən burada varam. Bütün dünyaya meydan oxuyan bir mesajdır. Və mən qurur duydu prezidentimlə, uşaqlar. Bax, o bir qəhrəmanlıq nümunəsidir. Bəli, biz varıq. Yəni, biz təkcə neftimizə görə yox, biz cəsarətimizə görə, biz savad... Məsələn, bizim prezidentimiz gedir... Qızlar şəkil çəkəsindir. Əhmədli. Gürtəki Mahmudlu, Əhmədli qalmışlı, o ki, Lamiyyə Abbasova. Lamiyyə Abbasova. Lamiyyə Abbasova. Həri kərim olar. Əmirdi dilə, həsrət yeri yanımdan əsib məni boğurdu. Təbirsiz ömrümə yeni bir gün doğurdu. Sahilə çıxdım ona. Dalğalar cuşa gəldi. Yenə qəm ilə kədər üstümə. Qoşa gəldi. Gördüm, Xəzərin üstün qara bulud alıbdır. Bəlkə vətən dərdini oda yada salıbdır. Dedim, nədir Xəzərim? Dərdin nədir? Söyləsən. Səndən yoxdur xəbərim. Neçə vaxtdır böyləsən? Dedi, ey gənc, ver qulaq. Mən danışım, sən də yaz. Yenə Kürdən mənim üçün xəbər göndərib araz. Deyib, de ki, Xəzərə, Pürsələdən çıxmışam, nə vaxt gələcək bura, onun üçün darıxmışam. Dedim, gül cəmalına, araz, baxa bilmirəm, necə gəlim yanına, çay tək axa bilmirəm. Bu an mənim gözyaşım yanağımdan süzüldü, fikirlərim beynimə nəzm ilə düzüldü. Bu fikirlər tikanlı, sərhədləri aşacaq. Arası görmək üçün Xəzər bir gün daşacaq. Qarabağ görmək üçün. Bizim nə dərdimiz var ki? Qarabağ görmək üçün bir gün Cavid daşacaq. İnşallah, inşallah. Yəni təsəvvür edin ki, bizim sizin Cavidimizi biz görməmişik. Amma bizim gələcək Cavidimizdir, gələcək sizin Cavidimizdir. Yəni, bu yaşda, bu səviyyədə, bu coşquyla və bu duyğuyla şeir yazmaq hələm-hələm insanın işi deyil, ha? Çox böyük duyğudur. Ürəkdən təşəkkür və təbrik edirik. Eyni duyğuyla, eyni sevgiylə, eyni qürurla. Bu qürur bizə aiddir. Bu vətənpərvər balamıza fəxri fərmanı sizin və AzETA-nın adından təqdim edirik. Imzasının diplomları təqdim edilir. Oyunculara AzETA-ya təşəkkür edirəm.